Quran haqqı bezmişəm, Allah haqqı bezmişəm. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Qəbələ rayonu Kürdkənd sakini olan Məmmədxanov Məhəmməd 2017-ci ildə törətdiyi oğurluq hadisəsindən sonra yaşadığı ərazidə baş verən bütün hadisələrdə məsul tutulmasından şikayətçidir. Qəbələ rayon polis işçiləri tərəfindən dəfələrlə mühakimə edildiyini bildirən müsahibimiz buna görə psixoloji travma aldığını və yaxın ətrafının onunla məsafəli davrandığını qeyd edir. Məhəmməd həmçinin onu da əlavə edir ki, hətta sübuta yetirilməmiş bir oğurluq hadisəsinə görə məsul tutulduğu üçün Şəki Apellyasiya Məhkəməsinə şikayət edib və faktla bağlı məhkəmə prosesi hələ də davam edir. Buna görə də o, ona gələn iş təkliflərinə razılıq verə bilmir. Daha ətraflı video reportajda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini dərc etməyə hazırıq. Mən Məmmədxanov Məhəmməd, Qəbələ rayon Kürdkənd sakiniyəm. Elə bir ki, bir dəfə mənim bir cinayətim olubdu, harca 2017-ci ildə. Yəni o cinayətdə tam yəni mənim yox, bəzi bir dostum var idi. Ona görə yəni elə bir ki, orada mən bu cinayətdə oldum. Ondan sonra mən düzdür, bir dəfə o cinayətin məsuliyyətini hiss elədim, o cinayətin məsuliyyətini anladım. Və o elə bir ki, elədiyim cinayət bir dəfə oğurluq hadisəsindən olmuşdu. Ondan sonra mən orada getdim Ədliyyə Nazirliyində, yəni orada elədiyim cinayətin məsuliyyətini dərk elədim və bunun cəmiyyətə, özüm gələcəyimə, yəni hər bir şeyimə ziyan olduğunu anladım. İndi də orada mən atamın, anamın çəkdiyi əziyyətlər, özümün orada sıxılmağım, yəni bu hamısı mənim, yəni belə bilirdim ki, həyat belədir. Sən demə yox, insan yəni bəzi daha əziyyətləri orada gördüm, onu anladım mən. Ondan sonra mən çıxdım, yenidən gəldim öz qəbiləyə, öz atamın, anamın, yəni öz yaşadığım yerə gəldim. Orada da bir müddət qalırdım. Bununla da dəfələrlə Qəbələ rayon polis işçiləri tərəfindən, başqa bir rayonun polis işçiləri tərəfindən mən dəfələrlə o eləmədiyim bir hadisəyə görə onlar məni gəliblər, mühakimə eləyiblər. Bu mənim ətrafımda, çevrəmdə, öz tatuşlarımın arasında, o mənim bütün tatuşlarım, bütün çevrim hamısı məndən yan qaçır. Bu da insanın, mənim şəxsin öz psixologiyama böyük bir təsir göstərir. Bunun çıxış yolunu da mən cənab Ali Başkomandanımıza, prezidentimizə və buradan müraciət eləyirəm. Vilayət Eyvazov və Cənab Vilayət Eyvazova müraciət eləyirəm. Yəni bə ombudsmana, insan hüquqlarının qorunması üzrə ombudsmana müraciət eləyirəm. Yəni xahiş edirəm, mən də cavanam, mən də bu Azərbaycanın bir vətəndaşıyam, mən də Azərbaycanın bir oğluyam, mən də bu cəmiyyətdə, yəni necə deyim, xoş, mehriban, yəni gözəl olmaq istəyirəm. Cəmiyyətimə, dövlətimə, xalqıma bir layiqli bir övlad olmaq istəyirəm. O demək deyil ki, mən bir dəfə cinayət elədim, mən yenidən həmişə cinayətkar olaraq qalmalıyam. Bu bizim konstitusiyamız, qanunumuzda da var ki, bir cinayətin əgər bir insan eləyibsə, ona yenidən bir təkan verilməlidir. Ona yenidən bir güzəşt olunmalıdır. Amma bunlara baxmayaraq, əslində məni hər dəfə sıxırlar, hər dəfə məni eləmədiyim bir işlərdə mühakimə edirlər. Yəni, bax, buna misal olaraq hətta sübutla, mən dəlillə deyə bilərəm ki, 2017-ci ildə türməyə mən düşüb, 2018-ci azadlığa çıxandan sonra mən Sabalan rayonunda idim, orada öz bibimgil var. Onların həyətində öz həlal zəhmətimdən ağaçlardan fındıq yığırdım. Yəni, bizdə də kənd yerdik, çəkildi, yəni görərsiniz. Orada, yəni, fındıq yığdığım yerdə Qəbələ rayon polis şöbəsindən Nadir Məmmədov oranın rəisidir. Onun işçiləri, Əlçin müəllim, bir də Azər müəllim gəldilər, məni oradan götürdülər. Üzr istəyirəm, şortikdə, yəni fındıq yığırdım orada. Gələ apardılar məni Qəbələ rayon polis şöbəsinə. Orada məni eləmədiyim bir cinayət, İsmaildə olan at oğurluğunu dedilər və mən orada o türmədə olduğum vaxt ərzində mən bütün konstitusiyamı, bütün qanunumu oxumuşam. Qanunu bilmək bizim də borcumuzdur. Mən bütün qanunları oxuyandan sonra orada mən susmaq hüququmdan istifadə elədim. Düzdür, mənim üstümə hədə qorxu gəlsələr də sonra mən vəkilim gəlməyənə qədər heç bir izahat vermədim. Və onlar vəkilim gələndən sonra məndən xoş danışırdılar. Qısası olaraq, yəni orada da o cinayəti mən eləmədim. Sonradan özləri məni yola saldılar, getdim. Yəni orada əgər mən öz qanunumu bilməsəydim, fağır bir insan olsaydım, axı bu dövlət qanunun keşişçisi olan, bunlar öz hüquqlarından, öz vəzifələrindən sui-istifadə edirlər. Buna misal olaraq da mən ondan sonra axır bu da deyənə bilmədim, öz anamın, qardaşım başda olur. Üzr istəyirəm, yəni ailə qurub, getdim onun yanına, onun yanına sığındım, orada işləyirdim, yəni hətta orada bax, motosikletlə kuryerlik eləyirdim. Pandemiya dövrü oldu, cənab prezidentimizin qanununun əsasən mən yenidən qayıtdım, gəldim öz yaşadığım ünvanıma. Burada gəldim, burada da elə bax,
Yəni atamın malla, qoyunla, kənd təsərrüfatında, taxılla zaten belə məşğul olduğum yerdə harca bir 10 gün, 15 gün bundan qabaq yenə də özünü Qəbələ rayon polis işçim təqdim edirlər, yenə mənim qapıma gəlirlər, mən elmədim, yenə oğurluqda məni mühakimə eləyirlər. Bundan sonra da bax Şəki Apellyasiya Məhkəməsində mənim bir dəqiqədə işim gedir və bir dəqiqədə məni Bakıya kuryer işimi çağırırlar, mən oraya gedə bilmirəm. Gedə bilmirəm də səbəbi yenə deyirəm, Qəbələ rayonunda Nadir müəllimin öz rəisliyi ilə orada Azər müəllim, Elçi müəllim, bir də müstəntiqlər mənim yenə də eləmədiyim bir oğurluq hadisəsində mənə yenə də heç bir sübut olmadan, heç bir dəlil olmadan, heç bir yəni heç bir şey olmadan yenidən mənə 3 il iş kəsiblər və mən o 3 il işimdən yenidən apellyasiyaya müraciət elədim ki, mən xahiş edirəm, eləməmişəm, sübut eləyim, mən həqiqətən bu işin heçbirində olmamışam. Yəni məndən bu polislər, yəni bir dəfə insan cəza çəkibdirsə, o demək deyil ki, bu hər dəfə mühakimə olmalıdır. Bu mənim psixologiyama toxunur. Bax, mən subay oğlanam, 24 yaşım var. Gələcəkdə ailə qurmağıma problem yaradır. Ondan sonra cəmiyyətdə balaca nəsil uşaqlar, sabah evlərində onlar ailəsi danışır, onlar məni cinayətkar kimi tanıyırlar. Kənd cəmaatı hamısı məni qınayır. Yəni mən də istəyirəm ki, mən də azad vətəndaş olum, cəmiyyətə yararlı övlad olum. Düzdür, cənab prezidentimiz təkdir. Onun bütün bu polis işçilərinin heç kimi və yaxud başqa işçilərin heç birini yəni qoruya bilməz. Biz insanlardan xahiş edirəm, mənim səsimi dinləyən hər bir kəsdən xahiş edirəm ki, biz nə qədər ki bu qanunun keşiyində belə bir insanlar var, öz vəzifəsindən sui-istifadə edən insanlar var, bunu da lazımi qurumlara bildirsinlər. Bizim dövlət başçımız həqiqətən də öz dövlətinə, öz ləyaqətinə sadiq bir insandır. Belə bir olan halda, yəni bizim də bu dövlətə fikrimiz pis yönəlir. Mən də yaxşı sərbəst yaşamaq istəyirəm. Yəni artıq bunlardan həqiqətən bezmişəm. Quran haqqı bezmişəm, Allah haqqı bezmişəm. Şəki Apellyasiya Məhkəməsində prokurorumuz protest verdi. Mən hətta dedim ki, nəyə görə protest verilir? O iki nəfər azad olundu. Yəni orada mən həqiqətən, bax siz araşdıra bilərsiniz, orada mən heç nə eləməmişəm, xahiş edirəm, mənə bəraət verilsin, mən bax evlənməliyəm, heç kiməyə qızı verməyəm, üzr istəyirəm, yəni mən içimdən gəlib deyirəm, yəni heç kiməyə səhv başa düşməsin. Yəqin ki, mənim başa düşən özü bilir mən nə demək istəyirəmsə. Yəni mən də hamı kimi xoşbaxt olmaq istəyirəm, amma belə olan halda olmuram, Allah hamı olsun. Kəndə çıxıram, elə ovaya çıxıram. Aləm də mənə pis qarşılayır, hamı pis qarşılayır. Bir dəfə cinayət eləmişəm deyənə mən indi yəni onu eləməli də öləm. Yəni xahiş edirəm, mənə də bu işdə bir köməklik eləyin. İndi fağıram, bilmirəm bəzi şeyləri, ona görə də adam biraz sıxırlar.